Yaxın 2 gün ərzində Bakıda və Abşorun yarımadasında hava şəraitinin dəyişgən, buludlu olacağı, əsasən yağmırsız keçəcəyi gözlənilir. Mülayim cənub küləyi martın 1-də ara bir güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə saatlarında 3-5, gündüz saatlarında isə 8-12 dərəcə istilı olacaq. Bölgələrimizdə də 28-də əsasən yağmursuz hava şəraiti müşahidə olunsa da lakin martın 1-də bəzi şimal və qərb rayonlarında yağılıt olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimal olunur. Qərb küləyi çək. Havanın temperaturu günorta saatlarında 8-13, dağlıq ərazilərdə isə 3-7 dərəcə isti olacaq.